Vətən müharibəsində şücaət göstərərək torpaqlarımızı işğaldan azad edən rəşadətli ordumuzun sıralarında olan və məhz Hadrut qəsəbəsinin azad edilməsində iştirak edərək igidlik göstərən daha bir hərbiçimiz Nüsrət Piriyevdir. Döyüş yolundan danışan hərbiçimizi gəlin bərabər eşidək. Mən Piriyev Nüsrət Salahəddinov Neftçala rayonundan. İlk öncədən Qalib Azərbaycan ordusunu salamlayıram. Hal-hazırda Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının xüsusi təyinatında xidmət edirəm. 2020-ci il 27 sentyabr Vətən müharibəsinə qatılmışam. İlk döyüşlərimiz Füzuli rayonu Qaraxanbələ kəndində olub, Cərbəlayı rayonunda, Xocavənd rayonunda və Hadrutda olubdu. Hadrut böyük bir şəhər kimi olduğuna görə, orada binalar, evlər çox olduğuna görə orada döyüşlər bir qədər çətin idi. Buna baxmayaraq biz xüsusi təyinatlı olaraq arama-tarama yollara fəaliyyətimizi yerinə yetirdik. Hadrutda şəhidlərimiz oldu. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimiz oldu. Bir qədər çətin olsa da biz öz fəaliyyətimizi arama-tarama yollarla yerinə yetirib Hadrutu işğaldan azad etdik. Bildiyiniz kimi 9 oktyabr 2021-ci il Hadrut rayonunun azad olmasının il dönümüdür. Bununla bağlı Azərbaycan xalqını təbrik edirəm.